Hər vaxtınız xeyir olsun, hörmətli futbol azarkeşləri kürəkli Mərdəkandan, Dalğa Arenadan sizləri salamlayarak ümidək ki, meydançanın bu vəziyyətdə olması oyuncuların işini çətinə salmayacaq. Nəhayət, Dalğa Arenada gəlib çıxa bildik. U14 Ligasında Səbail İzrə görüşünü sizlərə təqdim edəcəyik. Görüşü idarə edən hakimlər briqadası ilə sizi tanış edəcəm. Onlar da torları yoxlamağa gediblər. Baş hakim İrşad Aydınovdur. Onun köməkçiləri Sadiq Əliyev və Əkbər Əliyevdir. Onlara da hər iki komandada bu görüşdə uğurlar arzu edirik. Təxminən bir dəqiqədən sonra yəqin ki, bu qarşılaşma start götürəcək. Komandalarda sizləri tanış etdim. İndi heyətlərə keçiriləcək. Turuncadır haqqında da sizə məlumat verəcəm. Gəlin əvvəlcə qonaq komanda İzrənin heyəti ilə tanış olaq. Qapıda 1 Murad Muradlı, 8 Mustafa Mustafayev, 15 Kemal Qasımlı, 5 Əli Zeynalov, 16 Nihat Məmişov, 10 Məhəmməd Əli Məhəmmədov komandanın kapitanı, 20 Məhəmməd Əli Qasımzadə, 3 Mövlan Əzizov, 17 Hüseyin Bayramov, 7 Şamxal Heydərli, 22 Fərid Şahverdiyev, baş məşqçi Bəhram Şahquliyevdir. Qarşılaşma start götürdü. Bir daha hər iki komandaya bu görüşdə uğurlar arzu edirik. İndi meydan sahibi Səbalin heyəti ilə tanış olaq. Qapıda 12 Raquf Həsənov, 5 Hüseyin Məmmədov, 17 Kamil Həsənov komandanın kapitanı, 4 Hüseyin Hümbətov, 2 Rəhman Kərimov, 11 Elxan Əliyev, 18 Hüseyin Dadaşlı, 16 İsmail Süleymanov, 9 Tural Mazanov, 8 Cavidan Həmidov, 19 Davud Abdullayev, baş məşqçi Elmur Abdullayev. Ehtiyat oyuncularla da tanış olaq. Səbail'dən 1 Farid Mikailov, 25 Adis İsmailov, hər ikisi qapçıdır, 20 İmran Qaziyev, 6 Seyid Rıza Ramazanov, 23 Sadiq Ağayev, 22 Orxan Əliyev, 14 Uğur Məmişov, 21 Elton Cəlizadə. Mövlan Əzizov altdan top oyuna daxil edəcək, ötürmə verməyə oyuncu axtar, rəliyə ötürməsini etdi, amma burada Səbail oyuncuları var idi. Tural ile səhv etməmsə qapıya zərbəyə bənzirdi. Qapçı Raquf dərhal topu oyuna daxil edir. Səbail hücum açmağa çalışırdı, amma zirəllər buna imkan vermirlər. Hüseyin içəriyə doğru ötürmə. Yenidən Hüseyin növbətdə və içəriyə baxdı, amma burada bəli yox. Bir anlıq mənə də gəldi ki, artıq qapıya zərbə olacaq, amma zirə oyuncuları topa çata bilmir. Altdan qonaqların hücumu devam edəcək. Mövlan Əzizov yenidən autu o yerinə yetirəcək. Bir qədər geriyə çəkilir. Düz cərmə meydançasına Kamil topu uzaqlaşdırmış. Qapıya zərbə, fərdin zərbəsi müdafiəçilərə dəydi top. Topu uzaqlaşdırmanın vaxtıdır. Hüseyin yenidən Mövlan. Zirəllər hücum qurmağa çalışır. İçəriyə doğru ötürmə. Səbail oyuncuları topu uzaqlaşdırmağa çalışır. Hüseyin, bəli, Hüseyinə qarşı hakim qayda pozuntusu qeyd alır. Zirən ehtiyat oyuncuları skamyasını sizin diqqətinizə çatdırım. 14 Şahmirzə Əliyev, 4 Ülvi Aslanzadə, 13 Raul Məmmədli, 21 Həsən Ağa Rızayev, 2 Seymur Şükürlü, 12 Qoca Həmzə Qapçıdır, 6 Elnar Hadzadə, 19 Rövşən Nəzərov, 18 Yusif Axundzadə, 9 İbrahim Mayızadə. Zirəllər hücuma çıxmağa çalışır. Hüseyin Məmmədov növbət dəfə topu meydandan uzaqlaşdırır. Zirəllər outdan top oyuna daxil edəcək. Yenə də ənəyə sadiq qalaraq Mövlan Əzizov, belə görürəm ki, zirənin out atışlarında o yerinə yetirir. Yenidən zirəllər top oyuna. Artıq U14 Ligasında 3 qarşılaşma başa çatıb. Zirəllərin gəlin bu hücumunu izləyək, sonra söhbətimizə davam edərək. Fərd içəriyə doğru ötürmə, yenidən Səbail bu topun qarşısını kəsir. Zirəllərin hücumu davam edir. İçəriyə doğru ötürmə, yenidən müdafiəçilər Fərid qapıya zərbə olmağa imkan axtarırdı. İndi zərbəsi top qapının yanından keçir. Təhlükəli zərbə idi. Bugün keçirilən oyunları sizin diqqətinizə çatdırırdım. Bilirsiniz ki, U14 Ligasında içəriyə baxırıq. Səbail hücum qurmağa çalışırdı. Qapıya zərbə indirilir. Top qapının üstündən
keçir. Rəhman Kərimov. Murad Muradlı. Başlayır Sumqayıt turnir cədvəlinin lideri 22 xalla. Yəni bu tura qədər 9-cu tura qədər düzdür. Dünən keçilən oyunda Şamaxını 4-0 hesabı ilə məğlub edərək 25-ci xalını qazandı. Sabah isə bugün, daha doğrusu bəli, bugün bu qarşılaşmadan sonra zirələrin hücumunu izləyək. Hüseyin sağ cinahla irəliyir. Az öncə solda içəriyə doğru ötürmə. Hesab açıla bilər. Qapıya zərbə və qol. Zirələr nəhayət öz istəklərinə çatırlar. Hüseyin Bayramovun ötürməsi və 7 nömrəli oyunçu 17 ötürdü, 7 vurdu. Şamxal Heydərli topu qapıdan keçirir. 1-0 qonaqlar. Nəhayət qol vurdular. Təkrara baxırıq. İçəriyə doğru ötürmə Hüseyin və ötürmə də dəqiqə alınır. Zərbə də top tora daxil olur. 1-0 ümumiyyət ki, bu qolların davamı gələcək. Bilirsiniz ki, bizim üçün fərqi yoxdur hansı komanda qol vurur. Əsas odur ki, maraqlı idman mübarizəsinin şahidi olaq. Səbail mərkəzdən top oyuna daxil etdi. Ümid edək ki, arzu edək ki, Səbail oyuncuları hesabı bərabərləşdirsin. Bizim üçün qarşılıqlı qollar lazım idi. Maha kim oyundan kənar vəziyyət qeydli alır bu episodda. Hər iki komanda çempionatın turnir cədvəlinin orta pillələrində qərarlaşıb. Qeyd edim ki, Zirəlilər buna qədər keçirdiyi 8 oyunun 6-sında qələbə qazanıb, 2-sində məğlub olub. Heçsəsi yoxdur. Maraqlıdır ki, Səbailin də heçsəsi qeydə alamayıb. 3 qələbəsi var. 5 dəfə də məğlub olub. Əslində, Zirəlilər turnirdə çox yaxşı başlamışdılar. Demək olar, keçirdiyi 6 görüşün hər birini qələbə ilə başa vurdu. İlk turda EFA-nı 3-1, ikinci turda Xəzrini 8-0, 3-də Qarabağı çətin oyunu alındı. 1-0 Zirələr Leonu 3-2, Leonu 7-1, Neftçi İdman Klubunu 3-1 və yəni adına çəkdiyim oyunların hər birini qələbə ilə başa vurdular. 7-ci turda Neftçi ilə çətin oyun oldu. 4-3 hesablı flagman qələbə qazandı. 8-ci turda sabah 1-0 hesabı ilə Zirəliləri məğlubiyyətə uğratdı. Elə bu son 2 məğlubiyyət də Zirəliləri bir qədər aşağı salıb 18-ci pillədə üzr istəyirəm. 18 xalla 5-ci pillədə qərarlaşıb. Heç çempionat 18 komanda yoxdur. 12 komanda var. Qeyd edim ki, sonuncu yerdə Xəzri qərarlaşıb. Hələ ki, onun xalı yoxdur. Ümid edək ki, növbəti oyunlarda Xəzri də aktivinə xalları yazmaqda davam edəcək. Səbailin bərabərlik cəhdləri davam edir. İsmail top uğrunda mübarizə aparır. İləri göndərildi. Top meydana tərk elədi. Hakim davam edir. Zirə hücumu davam edəcək. Outdan top oyuna daxil edilir. Hüseyn ötürmə etməyə çalışırdı. Müdafiəçilər bu ötürmənin qarşısını kəsdilər. Zirələrin hücumu davam edir. Mövlan qapıya zərbə vurmağa. Təkrar zərbə indirir. Top qapının üstündən keçir. Məhəmməd Əli fərqi 2 topa çatdıra bilər. Çox təhlükəli zərbənin şahidi olduq. Hüseyn standart vəziyyətdən top oyuna daxil edir. Sol ayağı ilə içəriyə doğru ötürmə. Qapıya zərbə vurmaq cəhdləri uğursuz alındı. Müdafiəçilər Səbail oyuncuları topu uzaqlaşdırır. Məhəmməd Əli ayağı sürüşdü. Səbail indi onları əks zunda yaxalaya bilər, amma bu da baş tutmadı. Elxan Əliyev top uğrunda mübarizə aparır. Səbail növbəti hücumunu qurmağa çalışırdı. Davud ötürmə. Tural istiqamətin. Tural və Hak. Qeyd etdiyim kimi Səbail 3 qələbəsi var 8 tur ərzində. Lyonu 10-0, Neftçi İdman Klubunu 7-0, EFA-nı isə 4-0 hesabı ilə məğlubiyyətə uğradıb. Tədricən ilk hissənin sonlarına doğru gedirik. Sonuncu dəqiqədə görək İrşad Aydınov ilk hissəyə əlavə edəcəkmi? Və beləliklə, hörmətli futbol azarkeşləri, ilk hissə başa çatdı. Biz də təxminən 8-9 dəqiqəlik fasiləyə ayrılırıq.
başlamış, rahatlamış. Neyse sen olur. Ali. Bir daha vaxtınız xeyir olsun, hörmətli futbol azarkeşlər. U14 liqasında Səbail Zirə Kürüşünün ikinci hissəsini sizlərə təqdim edirik. İlk hissədə qapılara bir qol vurulub, Zirənin 1-0 üstünlüyü davam edir. Qolu bir daha xatırlayaq, sağ cinahdan Hüseyin Bayramov irəliləmişdi ötürməsi Şamxal Heydərli istiqamətini, o da qapıya dəqiq zərbə edilmişdi. Ümid edək ki, İkinci sırada bu qolların devamı gelecek. Hatırladım ki, Qol TV'nin esas məqsədi uşaq futboluna dəstək olmağıdır. Eğer siz de Qol TV'ye dəstək olmaq istəyirsinizsə, bunun için kanala abone olarak, videonu bəyənərək, paylaşarak, görüş hakkında fikirlərinizi şərh bölməsini yazarak Qol TV'ye dəstək ola bilərsiniz. İlk hissədə daha bir yadda qalan zərbə var idi. Hansı ki, 20 nömrəli oyuncu Zirənin oyuncusu Məhəmməd Əli Qasımzadənin zərbəsi top az fərqlə qapının üstündən keçmişdi və indi bəli top meydanı tərk elədi. Hörmətli futbol azarkeşləri, Zirənin 1-0 üstünlüyü devam edir. Həmin qol da ilk hissədə Şamxaldan gəlmişdi. Zirəlilər sağ cinahdan hücuma başlayırlar. Artıq cərimə meydançasına daxil oldu ötürmə. Şamxalın zərbəsi qapıcı Raquf təkrar zərbə. Əllə oyun bəli hakim görüşü dayandırır. 11 metrlik cərimə zərbəsi təyin edir. Əl cibə getdi yəqin ki. Kırmızı vərəqə birbaşa. Kırmızı vərəqə Səbailin 4 nömrəli oyuncusu Hüseyn Hümbətova göstərilir. Səbail bir nəfər azlıqda qaldı. Kim birbaşa kırmızı vərəqə göstərdi və 10 nəfərlə mübarizə aparacaq Səbail. Bundan sonraki dəqiqələrdə Hüseyn öz təəssüf hissini gizlədə bilmir. Təkrara baxırıq, çəriyə doğru tümə Şamxanın zərbəsi qapçı topu təkrar zərbə, əllə oyun vardı, bəli açıq əl idi, amma hakim bu episodda bağışlamadı, Hüseyni bağışlamadı, birbaşa qırmızı vərəqə göstərdi. Penaltini isə 10 nömrəli Məhəmməd Əli Məhəmmədov, komandanın kapitanı, qapıya qapçı, yox top qapıdadır, bəli bir anlıq mənə də gəldi ki, qapçı komandasını qoldan xilas edir. 2-0 zərlər üstünlüyü artırır, komandanın kapitanı Məhəmməd Əli Məhəmmədov topu qapıdan keçirir. Bundan sonraki dəqiqələrdə Səbailin işi bir qədər çətin olacaq. Penaltinin təkrarına baxırıq. Məhəmməd Əli topu qapçının sol küncünə göndərdi. Qapçı Raquf istiqaməti tapsa da topun qarşısını kəsə bilmədi. Səbail mərkəzdən top oyuna daxil edəcək. Hüseyn Hümbətov xatırladı ki, qırmızı vərəqə ilə cəzalandırdı. Əllə cərimə meydançasında oynadığı üçün. Səbail görək fərqi azaltmaq indi qayda pozulur. Fərid Şahverdiyevə qarşı indi oyunçular arasında bir qədər gərginliyin yaşadı ilə baş hakim İrşad da hadisə yerinə dərhal özünü yetirdi və hər iki komandanı sakitləşdirməyi bacardı. Standart vəziyyət yerinə yetirəcək Səbail oyunçuları. Geriyə hücumun cinahı dəyişdi. Mustafa hücumun cinahını dəyişmişdi. Səbailin zirəlilər daha bir hücum qurmağa çalışırdı müdafiəçilər. Və top meydana tərk edir. Daha bir hücum izləyik. Məhəmməd Əli ötürmə. Hüseyin top hələ ki Hüseyindədir. Mərkəzə doğru çəkilməyə çalışır. Zərbə vurmağa imkan axtarırdı ötürmə. Fərid qapıya zərbə qapçı Raquf topu əlindən bıraxır. Bəli, ikinci həddə səhvini düzəldi. Hüseyin Bayramov standart vəziyyətdən top oyuna daxil edir. İçəriyə doğru ötürmə hava ötürməsi. Heç kim topa toxumadı. Fərid qapıya zərbə qapçı. Təkrar zərbə Kamalın zərbəsi. Bir anlıq mənələ gəldi ki, artıq top qapıdan keçdi, amma istədiyi zərbəni reallaşdıra bilmədi. Bəlkə də özü də inanmadı ki, top onun düz qarşısına düşəcək. Raquf top oyuna daxil. Zirəlilər növbəti qolun axtarışlarını davam etdirir. Hüseyin ötürmə. Fərid topa çatırmı? Yox qapçı. Raquf ondan öncə topa yetişir və müdafiəçilər onu sığor. Səbail müdafiədən çıxmağa çalışır. İrəliyə doğru ötürmə. Cavidan istiqamət. Cavidan. Əli geriyə qapçı Murad. Əli topa birinci yetişir.
qapçı top oyuna daxildir. Kamal, Kamal Davud və penalti hakim bəli. 11 metrlik cərimə zərbəsi təyin edir. Kamal Qasımlı bu epizodda hakim fikrinə görə qaydanı pozmuşdu. Davud Abdullayev 19 nömrəli oyunçu yerdə qaldı. Topu əlinə götürür və sarı vərəqə Kamal Qasımlı da sarı vərəqə ilə cəzalanır. Təkrarla baxırıq və penalti bu dəfə zirənin qapısına zərə çəkmiş Davud Abdullayev topu əlinə götürdü və özü də qapıya zərbə indirəcək. Hakim İlşad Aydınov öz yerini tutur, işarəsini verdi. Davud Mumuraz mı qapıya zərbə indirir və fərq minimum edir. 2-1 zirələr öndədir. Səbail hesabı minimum indirir. Vaxt var, hələ ki vaxt var. Hesabı bərabərləşdirmək olar. Xatırladım ki, Səbail bir nəfər azlıqda mübarizə aparır. Təkrarı izləyirik. Zərbə indirilir və Davud top qapıdan keçir. Xatırladım ki, Hüseyin Ümbətov komandasına azlıqda qoymuşdu qılımızı. Vərəqə hakim ona göstərmişdi. Zirə mərkəzdən topu oyuna daxil edir. Top qapıdan keçmişdi deyərkən bombardilər cədvələn nəzər salırıq. İlk pillədə Sumqayıtın oyuncusu Əli Cəlizadə qayırlaşıb. Onun aktivində 10 qol var idi. Gəlin baxaq zirənin bu hücumuna. Onun aktivində 10 qol var idi. Dünən isə Şamaxı ilə görüşdə 2 dəfə Şamaxının qapısına yol tapıb 12 qolla bombardilər yarışının ilk pilləsinə başçılıq edir. İkinci yerdə Ramin Abiyevdir. Neftçinin oyuncusu 8 qolu var. Xatırladım ki, bu qarşılaşmadan sonra U14 liqasında mən deyərdim ki, turun mərkəzi oyunu başlayacaq. Qarabağ Neftçi ilə üzrə gələcək. Onlar da Neftçi 4-cü pillədədir. Qarabağ da 3-cü pillədə aralarında fərq cəmi. Bir halda Qarabağ 19-cu daha doğrusu bəli 19 xalla 3-cü pillədə qərarlaşıb. Sabah da 2-ci yerdə 21 xalla. O da bugünləri elə Neftçi Qarabağ görüşündən sonra Xəzri İdman klubu ilə qarşılaşacaq. Turun cədvəlinə nəzər salsaq, əgər bugünləri Zirə qələbə qazanarsa xalların sayını 21-ə çatdıracaq. Bir neçə saatlıq da olsa 3-cü pilləni ələ keçirəcək. Nəyə görə 3-cü pilləni dedim? Sabahla xalları bərabərləşir, amma aralarındakı oyunda Sabah Zirəni 1-0 hesabı ilə məğlubiyyətə uğratmışdı. 3-cü, 4-cü yerə Qarabağ və Neftçi bölüşdürürdü. Əgər Neftçi və yaxud da Qarabağ hansısa qələbə qazanarsa istənilən nəticə və Sabahı, daha doğrusu Zirəni bir pillə geriyə atır. Əgərləri Neftçi qələbə qazanarsa xalları 21 olacaq. İstənilən halda Zirəni geridə qoyurlar. Çünki hörmətli futbol azarkeşləri, tədricən görüşün sonlarına doğru gedirik. Gəlin, qarşılaşmada vurulan qolları bir daha xatırlayaq. Zirəlilər növbəti üçün qurmağa çalışır. Küncdən zərbə təyin olunur. İlk isə Zirənin 1-0 üstünlüyü ilə başa çatdı. Şamxal Heydərli dəqiq zərbə indirdi. Tərəflər fasiləyə bu hesabla yollanmışdı. İkinci hissədə Zirə fərqi artırdı. 11 metrlik cərimə zərbəsini Məhəmməd Əli Məhəmmədov dəqiq yerinə yetirdi. Daha sonra Səbail 11 metrlik zirələr hücum qurur. Çədiyyət doğrultmə. Səbail 11 metrlik zərbədən sonra fərqi minimum indirməyi qazanır. Qayda pozuntusu yox. Qayda pozulmadı. İlşad Aydınov final fitini səsləndirir. Beləliklə, Zirə artıq rəsmən xalların sayını 21-ə çatdırır. Bir neçə saatlıq olsa 3-cü pilləni ələ keçirir. Hörmətli futbol azarkeşləri, bizdə ayrılan vaxt burada başa çatdı. Sağ olun, salamat qalın, gələn görüşlər edək.